bugün biz vətən torpaqları uğrunda öz canını vermiş şəhidlərimizdən biri Vidadinin doğum günündə onun məzarı başında toplaşmışıq. Bizim rayonun 6 qəsəbəsinin hər birində şəhid güşəsi var. Şəhidlər dəfn olunubdur. Onlar fərqi yoxdur. Hansı Azərbaycanın hansı bölgəsində buluşublar erməni qəsbkarlarına qarşı olaraq. Biz onların xatirəsini heç vaxtı unutmuruq. Biz onların necə ki, yüzilliklərlə Azərbaycanın müstəqilliyi uğrunda, ərazi bütövlüyü uğrunda, vətənin vətən olması uğrunda vuruşanlar olubdur. Bugün onlar xatırlanır, bugün də silsilə tədbirlər keçirilir. 100 ildən qabaq cümhuriyyəti quranlardan üzübəri, böyük vətən müharibəsindəki həlak olanlar, Qarabağ bölgəsində, Qarabağ uğrunda döyüşlərdə, vətənimizin digər bölgələrində gedən döyüşlərdə həlak olanların xatirəsi həmişə yad edilir, həmişə onlar uca tutulur. Ona görə ki, bu vətən naminə edilir, bu Azərbaycan xalqının bütövlüyü naminə edilir. Bunların hamısı gələcək nəsillərə, ayrı bu tədbirdə iştirak edən o körpə uşaqlara, məktəblilərə, onların hamısına bir nümunədir, bir əxlaq dərsidir, bir vətənpərvərlik dərsidir. Mən çox minnətdarlığımı 776-cı hərbi hissənin bugün burada iştirak edən veteranlarına üzümü tutub deyirəm ki, bəli, siz əlbəttə hər döyüş yoldaşınızı xatırlayanda həmin döyüş anları sizin gözünüzün önündən keçir. Sağ olun ki, bu tədbiri keçirməkdə bir təşəbbüskar oldunuz. Sağ olun ki, öz döyüş yoldaşlarınızı unutmursunuz və bizim şəhidlərin tez-tez yada salmağında da sizin xidmətləriniz var. Mən şəhidin qardaşına, onun yerdə qalanların hamısına bir daha başsağlığı verirəm. Vətən başın sağ olsun deyirəm. Və bu, o deməkdir ki, eyni zamanda bizim şəhidlərimiz bu getdiyi, uğrunda getdiyi vətəni biz yaşatmalıyıq, bizdən sonraki nəsil yaşatmalıdır və onu qorumalıdır. Biz onu qorumuruqsa, ondan vətən olmayacaq. Vətəni vətən kimi biz gələcək nəslə qaytarmalıyıq bir də. Sağ olun. Belə bir tədbir üçün təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O cümlədən bugün xatirəsi önündə yığıldığımız Vidadiyə də rəhmət eləsin. Gürsan kəndində bu 9-da, həmin bu qəbirstanlıqda 9 şəhid dəfn olunur. Onlardan biri də Vidadidir. Vidadinin bir gün doğum günüdür. Bir torpaq uğrunda ölən varsa vətəndir. Doğrudan da bu insanlar vətən uğrunda ölür. Heç vaxt yaddan çıxmaz, unudulmaz. O vaxtlar deməli, elə bir ağır günlər idi ki, 94-cü il, yanvar ayının 30-unda şəhid olub. O günlər, bilirsiniz, nə günlərdir? O vaxtı hakimiyyətə gələn o öndər Azərbaycanı bir dövlət kimi xəyirdədən silinməyinin qarşısını aldı və bütün separatçı, bilirsiniz ki, Şəhcənovda bir separatçı qurulub, Şimalda bir separatçı qurulub, mərkəzdə bir separatçı, bütün bu separatçılara məhvəl alındı və Azərbaycan bir dövlət kimi yaşamağa öz şəhidini mütləq həmişə xatırlamalıdır və bu bilinməlidir ki, həmin o şəhid həmin bu qalanların vətən uğrunda şəhid olur. Allah onu qəni-qəni rəhmət eləsin, yaxınlarına da səbir diləyirəm. Allah gedəcəyiniz, yəni kimlər çıxış edəcəyiniz, burada indi onun sinif yoldaşı, dostu çıxış edəcəyiniz. Vidadi ilə mən bir sinifdə oxumuşam, 11 il bir məktəbə getmişik. Həm qonşu olmuşuq, həm yoldaş olmuşuq, dost olmuşuq. O həm yaxşı sinif yoldaş olub, həm yaxşı qonşu olub, həm dostumuz olub. Həyat onu bizdən tez ayırdı. Düzdür, Vidadi vətənimizin, torpaqlarımızın azadlığı uğrunda şəhid oldu. Şəhidlər ölmür. Vidadi hər an bizim qəlbimizdə yaşayır. Allah bu tədbiri təşkil edənlərə can sağlığı versin. Allah köməkləri olsun ki, belə bir tədbiri təşkil edirlər. Şəhidlərimizi yada salırlar. Allah hamımızdan razı olsun. Allah Vidadiyə də rəhmət eləsin.
Biz ondan qürur duyuruq. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Doğrudan da bu günü mən çox alqışlayıram ki, biz Hidadinin doğum günündə, anım günündə görüşürük. Mən birinci bu, onun qəbrinin üstünün götürülməsidir, onun abadlaşdırılmasıdır. Burada hər kəsi, kimin əməyi varsa, hamısına təşəkkür edirəm, hərbi hissənin komandirin müavini adına. Eyni zamanda Ağayevin bir komandiri kimi, yəni biz döyüş yoldaşı kimi. Ağayev Vidadi şəhid olan günü torpaqlarımızın demək olar ki, başın üstünü qara buludlar almışdı. 29-u, 30-u yanvar tarixində bizim hərbi hissəmiz çox gərgin və bir demək olar ki, Tərtər rayonundan işğal olunmaması üçün səfərbər olunmuşdu. O günləri dərindən xatırlayan mənim burada silahdaşlarım, döyüş yoldaşlarım iştirak edir. Biz düşmənin qarşısını almaqda yeganə hərbi hissə idik ki, xüsusi təyinatlı hərbi hissə idik. Çünki bizim xüsusi tapşırıqlarımız var idi. Düşmən Tərtər rayonunu işğal etməli idi, Bərdə yoluna çıxmalı idi, Gəncəyə qədər gəlməli idi. Ancaq bunun qarşısını almaqda Vidadi kimi bizim qəhrəman əskərlərimizin sayəsində o bölgə işğal olunmadı. Nəinki işğal olunmalı, o bölgədə düşmən 700 nəfərə yaxın şəxsən mən bildiyimə görə 700 nəfərə yaxın aprel döyüşlərində 1994-cü ilin sonralardan yanvar ayından başlanan döyüş may ayının 8-nə qədər davam elədi. Və həmin döyüşlərin başlanacında Ağayevgilin rotası, bölüyü böyük qəhrəmanlıqlar göstərdi və yüksək illər uğrunda gedən döyüşlərdə bununla bərabər şəhid olan əskərlərdən İsayev, Fərruh, axşam mən xatirə kitabına baxdım, üçü bir yerdə həlak olmuşdular. İsayev, Fərruh, Hidayətov, Ramil, yəni üç əskərin bir yerdə bunların oradan şəhidlərin götürülməsində şəxsən mən özüm iştirak edəmişəm. Bugün nə deyə bilərik? Əgər bizim şəhidlər unudulmursa, deməli Azərbaycanımız var, dövlətimiz var. Əgər biz bugün torpaqlarımızı müdafiə eləyə biliriksə, deməli bu övladlarımız hər birisi qəhrəmandır. Bütün şəhidlərimiz qəhrəmandır. Onların arzuları var idi. Gənc idilər. İstəyirdilər torpaqlarımızı azad eləsinlər. Ağdərəni azad eləsinlər. Bayrağımızı Xankəndində yüksəltsinlər. Bunların arzuları qalıb. Biz varıq. Nə qədər ki dövlətimiz var, əgər etimad göstərilərsə, burada olan bu əskərlər hər birisi, mən deyirəm ki, vətənimizi hər an qorumağa hazırdılar və hər birisi bu əskərlərin hər birisi şəhid ola bilərlər. Ancaq bugün sıralarımızdadırlar. Əgər bugün bura toplana bilirlərsə, 600 nəfərdən 10 nəfər də toplanırsa, deməli biz varıq, biz hər şeyə qadirik, ancaq bizə imkanlar yaradılsa, dövlətimiz torpaqlarımızın qalan hissələrini azad eləməyi bizim bu xüsusi əskərlərə etibar eləsə, mən özüm bir hərbi hissəyə demirəm, bir bölüyə rəhbəri eləyib axıra qədər gedərəm. Və o günü mən çox gözləyirəm, o gün gələk bunları ziyarət edir. Deyək ki, vətən başımız sağ olsun, vətən var olsun, torpaq uğrunda ölənlər unudulmur, heç kim unudulmur. Bunlar bizim başımızın üstündədir, bunların ruhları gəzir, Azərbaycanımızı dolaşır. Gün o gün olsun ki, Allah qurban olum, o torpaqları azad eləməyi bizə imkan versin. Biz gedək, sözümüzü deyək, necə ki deymişik, nə qədər ki düşmən əsir də almışıq, əskərlər bilir, yalan demirəm mən. Düşmənin
bölüyünü məhv eləyib əsrinə qədər gətirmişik, diz çötürmüşük qabağımızda. Yəni döyüşən oğullarımız var, ruhumuz var. Bu rayonda, Suraxan rayonunda işlər, başçı böyük işlər görür İlqar müəllim. Onun rəhbərliyi altında olan Rəşid müəllim, Ağa Səlim müəllim ki, bu şəhidi bu səviyyədəki onun qəbrini yenidən bərpa eləyiblər. Mən sizə minnətdarlığımı bildirirəm, bizim döyüş olacaqda minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, belə xeyirxah işlərlə məşğul olursunuz. Sağ olun. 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 Sağ olun